Azərbaycan ordusunun hərbi qulluqçusu baş leytenant Orxan Məmmədəğov və Əhmədov ona təhkim olunmuş PM markalı tabe silahından istifadə etməklə iyulun 12-də intihar edib. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Qeyd olunub ki, hadisə qeyri-döyüş şəraitində baş verib və ilkin ehtimala görə hərbi xidmətlə əlaqəsi yoxdur. Faktla bağlı cinayət işi başlanılıb və araşdırma aparılır.